Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da. Götürək elə mənim bu bacım oğlum makindoji. Nə qədər bu makindoji demək olar, ay oğul, bu xırda xuruş alverdən əl çək. Nə görmüşsən bu xırda xuruş çırcındır da? Naski, naski dirijatil. Nə bilim, qalıstuq, qalıstuq dirijatil. Ada nəyvə lazım daxil. Hə, qıstaçı, qalıstuq dediyim, yadıma qalıstuq düşdü. Bu hərif, hələ asmerilsə mənim özümə bu günləri, fransuz ki qalıstuğun yerinə ərəb ki qalıstuq itəliyim. Mənə ha bu, mən ölüm məni nervudan 100 kilometr çıxdı, gəlmişəm evə. Qızım mənə deyir ki, papa, bu yarlıq bura əlindən tikilib ki, akajvıtsa bu heç ərəb ki də deyil. Nə bilim, nə zibilis kidir. Belələrindən ad vermək olar. Qrabitel, tüfeyli. Amma heç bir vicdansız alverçi bunu eləməzdi, sən elədin. Qurban dayı, atamın yoru üçün fransuz giydi. Yalansa fransuz ki ilan vursun dilindən. Qurban əmi düz deyir. Kollektivin qeydinə qalmaq lazımdır. Sən qəllətim elə söz verəndə danışarsan. Otur. Vallalıq eləmə. Sən öz dərdimə qal bildin, hələ mən səninlə sonra danışacaqam. Yoldaşlar, keçirik öbürü məsələyə. Nə o üçün? Nə o üçün? Vajni məsələyə. Başa düşdünüz? Məni narahat eləyən odur ki, bizim bu saat işimizin razgar vaxtıdır. Rəhmətliklər yığın məni boğaza. Kimlər? Hala rəhmətliklər deyəndə bu rəhmətliklərin qovum ağrəbəsini, müştərilərimizi deyirəm. Ağabalanın üçü, Həmdullanın qırxı, Allah rəhmət eləsin. Bizim hamımızın hörmət elədiyimiz bazı müdiri Qamboyun, Allah ona da rəhmət eləsin. Kişi ölməyib hələ, böyük oğlunun kişi toyun deyirəm. Allah mübarək eləsin, mübarək Allah mübarək. Çox sağ olun, çox sağ olun. Cəmaat şirtərən saxlayır, bu nədə? Cəsər bunu getir, getir, yesin. Atamın yadigarını... Məsələ burasındadır ki, yoldaşlar, bu saat bizə Sroçinin maşın lazımdır. Amma paşa, vurun maşını sındırın. Əmi, ətaz etdi mənim günahım yoxdur. Bax, mən düz yolla geyirəm. Mən haradan biləydim ki, o lükun ağzı açıqdım. Əgər mən o lükü görmüşəmsə, mən elə onun içində bastırsınlar. Tutalım, sənin özü bastırmaq istədik. Və sənin o meydivi aparmaq üçün transport lazım olmayacaq. Səni nə ilə bastıraq? Sizin interesinizi eləyirdim də. İnteres nə bizim obş işimizdən başqa mənə interes nə heç nə ola bilməz. Onu bir dərfəli sırğa edin takım qulağınıza. Takşıda bizə maşın lazımdır. Haradan tapırsız tapın. Bildiniz? Qaldı paşanım.